Əziz dostlar, deməli, Azərbaycanda ən böyük məsələ, yəni mən hesab etdiyimizə görə, hakimiyyətin cəmiyyətimizə yaratdığı müxtəlif qutulardır. Yəni, cəmiyyət, hakimiyyət bu qutulardan çox səmərəli istifadə edir və ümumiyyətlə cəmiyyətimizi bu qutular çərçivəsində saxlamağa çalışır. Bunun üçün müxtəlif yollar istifadə olunur və hər dəfə, deməli, bu qutuların divarları zəifləndə hakimiyyət, yəni bu divarları yenidən gücləndirmək istəyir və yeni qutular yaratmaq. Yəni, mən bunu əslində belə bir o qədər gözəl rəssamlıq qabiliyyəti yoxdur. Bax, bu belə istərdim, bu Azərbaycan xalqı. Bu xalqdır. Yəni, hakimiyyət bu xalqı, yəni bu qutuda saxlamaq üçün müxtəlif qutular tərkib edir. Bax, bu qutlaqdır, bu qutudur. Tərkibini bax belə. Müxtəlif qutular çalışır ki, cəmiyyətə tədbiq eləsin və ən çox istifadə edilən qutu da Qarabağ bölgüsüdür. Yəni, bizim xalqımızın, millətimizin ən böyük ağrısı olan, ən böyük kədəri olan bu Qarabağ məsələsidir və cəmiyyət də əslində bu münaqişəni həll etmək əvəzində bilirsiniz ki, artıq müstəqil dövləti və 20 ildən artıqdır ki, hakimiyyət Qarabağ məsələsini bir vasitə kimi istifadə edir və bu Qarabağ qutusunun ən çox istifadə olunan qutudur. Bu, deməli, Qarabağ qutusu ən çox istifadə olunan qutudur və hər dəfə, yəni cəmiyyətdə, deməli, bu divara zəiflədikcə, bax, bu qutudan hakimiyyət başlayır istifadə etmək. Bu, aprel ayında, keçən il aprel ayında hakimiyyət bu qutunu istifadə elədi. Yəni, bilirsiniz ki, ölkədə siyasi-iqtisadi böhran qızışan vaxtı, yəni, Azərbaycanda yəni, milli valyutanın, yəni manatın dəyəri tam iflic vəziyyətdə gələndə, bank sistemi iflic vəziyyətdə gələndə, ölkədə bu Panama kağızları məsələsi ortalığa çıxanda və artıq xalq hərəkətə keçəndə bu qutuların divarlarını deməli, təzyiqləri yüksələndə bu Qarabağ mövzusu ortalığa atılmışdır və 4 aprel ayında bu 4 günlük müharibə başlanmışdı və xalqı yenidən bu qutulardan deməli bu qutu hakimiyyət bu Qarabağ qutusunu yenidən tətbiq edərək xalqın diqqətini digər məsələlərə, yəni bu sosial məsələlərdən xalqın diqqətini bu Panama kağızlarından, yəni korrupsiyadan, bu məsələlərdən deməli yayındırmaq üçün bu qutudan istifadə etdi. Amma əslində, hakimiyyət nə qədər bu qutuları istifadə etdikcə, özü də qutulara düşür. Yəni, bilirsiniz ki, hakimiyyətin bu bizim hakimiyyət, yəni ki, orta yaşda baxanda yəqin dünyada ən yaşlı hakimiyyətdir. Yəni, bizdə görürsünüz ki, yəni, baş nazirdən tutmuş bütün hökumət üzvləri, yəni ki, artıq pensiya vaxtı, yəni təqəllüdə olacaq bir insanlardır və onların da əlbəttə köhnə bu düşüncə tərzi olduğu üçün bu yeni qutular yaratmaq məsələsindədir. Bunlar da kifayət qədər problemlər yaradır. Digər qutulardan istifadə etməyə çalışırlar. Bax ki, qərbin Azərbaycana qarşı hansısa güyə ki, qərəzli olduğu, Avropa parlamenti, tutaq ki, Azərbaycana qarşı hansısa
bir rezolüsiya qəbul etdiyi. Yəni bu qutuları da istifadə edir, amma ki, ən əsas, ən çox istifadə olunan qutu Qarabağ qutusudur. Ona görə də biz bu qutuları necə aradan qaldırmağa yollarını tapmalıyıq. Yəni bu Qarabağ aprel ayında faktiki olaraq 100-dən artıq bizim şəhidimiz oldu. O şəhidlər arasında çox sayılı, sabahlı, bacarıqlı, vətənpərvər zabitlərimiz də Allah Allah rəhmət eləsin. Və ona baxmayaraq ki, yəni bütün cəmiyyət və xüsusilə yəni bizim diyarlarımız, müxalifət liderlərimiz çox gözəl anlayırdı ki, bu 4 günlük əməliyyatın məqsədi əslində bax, ölkədəki daxildə olan problemlərdən cəmiyyəti yayındırmaq üçün idi. Müxalifət liderləri də faktiki olub məcbur olurdu bu müharibəni dəstəkləmək. Yəni, bu nəyə görə? Və əslində, bu sual yaralı nəyə görə? Cavab da çox asan cavabdır ki, yəni ki, hansısa dərman, deməli, düşman dərmanına su tökmək kimi və müxtəlif belə bir mentalitetə görə, yəni müxalifət də faktiki olaraq bu əməliyyatı dəstəkləyərək xalqı bu qutu çərçivəsində saxlamağa birbaşa da olmasa, amma ki, yardım kömək edir. Milli Şura bununla bağlı tutaq ki, bəyanat verir və sorğu edir ki, bax, nəyə görə bu qədər hərbiçimiz halak oldu, nəyə görə bu əməliyyat kifayət qədər hazırlanmamışdı, nəyə görə əslində bir ciddi nəticə də olmamışdı. Və buna cavab olaraq, hakimiyyət tutaq ki, Əli Kərimlinin evinin qarşısında belə düzəldilmiş belə bir mitinglər keçirir və faktiki olaraq bundan sonra da belə bir müxalifəti çalışır ki, bu çərçivələrdə saxlamaq. Ancaq biz görürük ki, hökumətin bu qutulardan istifadə etmək qabiliyyəti gündən-günə azalır. Yəni ki, artıq bu işləmir. Biz bu yaxınlarda, fevral ayında, yəni faktiki olaraq yenə də belə bir cəhd var idi. Ölkədəki bu təyinatlarla bağlı, digər məsələlərlə bağlı hakimiyyət çalışdı ki, bu cəmiyyətdə yaranan narazılığı yenidən deməli, azaltmaq üçün, diqqəti yayılmaq üçün kiçik bir əməliyyat keçirir və təəssüflər olsun ki, ən azı 6 hərbiçimiz rəhmətə gedir. Allah Allah rəhmət eləsin, ailələrinə səbir eləsin. Amma bu dəfə bu işləmir. Biz baxsaq sosial şəbəkələrdə, biz görürük ki, xalq, millət buna narazılığını ifadə edir. Və nəyə görə bizlər tutaq ki, 6 dənə hərbiçimiz halak olur. Nəyə görə bu qədər yaralan, həddən artıq çox yaralanan var. O cümlədən bəziləri, yəni faktiki olaraq, bu yaradan, deməli, maricə olandan sonra faktiki olaraq əlil olunur. Və bu suallar artmaqdadır. Nəyə görə tutaq ki, Müdafiə Nazirliyi, Azərbaycan Müdafiə Nazirliyi, Ermənistan Müdafiə Nazirliyinin hansısa məlumatlar verəndən sonra bizim nazirlik başlığı hansısa məlumatlar verir. Faktiki olaraq Azərbaycan cəmiyyəti, o cümlədən tutaq ki, sosial şəbəkələrdə məlumatı ilk növbədə düşmanın verdiyi məlumatlardan alır. Və bu da böyük bir problemdir. Yəni, Ermənistan tərəfi bizim hərbiçilərimizin adlarına kimi, onların hərbi rütbələrinə kimi verəndən sonra və artıq hər şey məlum olunandan sonra bizim Müdafiə Nazirliyi məlumatlar verir. Və bu da böyük narazılığa səbəb oldu və bu dəfə gördüyümüz kimi bu millətin yenidən yəni diqqəti daxilə çevrimi, yəni əslində bu millət yavaş-yavaş bu qutulardan kənara çıxmağa başlayır. Bu qutulardan kənara çıxmağa başlayır və bugünlərin hakimiyyətin ən böyük narahatçılığı budur ki, artıq xalqı bu qutular çərçivəsində saxlada bilmir. Bu hakimiyyət üçün çox böyük baş ağrısıdır və burada müxalifətlə bağlı. Yəni, illər boyu Azərbaycan hakimiyyəti müxalifəti çalışırdı, yəni ümumiyyətlə fəaliyyətini ən aşağı səviyyə gətirsin.
Yəni mitinqlər faktiki olaraq ölkədə qadağandır. Fəallar həbs olunur. Müxtəlif, yəni təzyiqlər, ailələrə təzyiqlər göstərir. Və müxalifət, deməli müxalifət, yəni biz müxtəlif, yəni müxalifət partiyalarıdır. Aslında belə yerləşdirilməli. Bu hakimiyyət çalışırdı, bu müxalifəti də qutular çərçivəsində saxlamaq və müxalifət məcbur oldu neynəsin, yəni yeganə yol sosial şəbəkələrdir. Və bu günləri onlar demək ki, hakimiyyətin təzyiqləri nəticəsində müxalifət gönüllü fikir bu günləri sosial şəbəkələrə keçdi. Və bu, əslində bu da bir qutu kimi idi. Amma əslində bu günləri müxalifətin ən güclü olduğu sahə bu sosial şəbəkələrdir. Və bu günləri müxalifət sosial şəbəkələrdə həm qalib gələn bir tərəfdir. Yəni bu günləri siz Facebook açsanız, Twitter açsanız, müxtəlif digər sosial şəbəkələr açsanız görəcəksiniz ki, 99% sosial şəbəkələr yəni hakimiyyətə qarşı tənqidlər söylüyor. Yəni, mən tutaq ki, 2 il bundan qabaq, yəni 2015-ci ildə baxanda tutaq ki, hansısa hökumətə yaltaq da var idi, belə bir, hansısa belə müsbət rəylər də var idi. Bu günlər onlar demək ki, Facebookda hökumətə bir tərif tapmaq qeyri-mümkündür. Lab, kimsə də bu, əlbəttə ki, sosial şəbəkələ bilirsiniz ki, administrasiya xüsusi qrup var ki, onlar nəsə çalışır eləmir, o da işləmir. Yəni, saxta profillər yaradırlar, gözəl-gözəl qadınların şəkillərini vururlar. Amma yoxdur, yəni görürsünüz ki, like yoxdur ya da o... Və artıq mən görürəm ki, bunun da sayı azalır. Ona görə ki, bu insanları sosial şəbəkədə o qədər tənqid olunurlar və bunların saxta profillər olduğu da asanlıqla araşdırılır və bu insanlarda da daha çox narahatçılıq yaradır. Və bu günlərin hakimiyyət artıq çox bir ağır vəziyyətdədir. Və bunu düşünür ki, neynəsin? Və artıq bu həbslər davası. Yəni, bu həbslər davası gündən günə artır. Dünənləri bizim hamımızın istədiyi çox dəyərli dostumuz Mehman Hüseyin ilə həbs etmişdilər. Və əslində, mən hesab edirəm ki, bu bu da əslində bu hakimiyyətin təşvişinin nəticəsidir. Yəni, hakimiyyət ciddi təşvişlədir ki, bu son Qarabağ qutusu işləmədi və sosial problemlər qalıbdı, yoxsulluq davam edir, hakimiyyət, yəni panik bir sürətdə əlavə maliyyə imkanları axtarır ki, bunu haradansa tapsın və faktiki olaraq yalnız yəni, beynəlxalq qurumlar bizim bu strateji hansısa layihələrə, bu cənub dəhlizinə hansısa maliyyə yardımı verməyə hazırdır. Ancaq digər sahələrdə, bax ki, hökumət maliyyə stabilliyi saxlamaq üçün pul istəyir, amma beynəlxalq təşkilatlar bu pulları dəyirlər. Və ölkə rəhbərliyinin səfərlərinin elə nəticəsi oldu ki, müxtəlif görürsünüz, Qatardır, Avropa İttifaqını və hakimiyyət pul axtarır, amma ki, öz pullarına, yəni əslində Azərbaycan xalqından illər boyu bu oğurlanan pulları istifadə etmək niyyətində deyil, amma xalqı daha da borca salmaq istəyir. Amma bu işləmir. Yəni, görürsünüz, pul tapa bilmirlər, ölkə daxilində, yəni xalq suallar verir, nəyə görə bu vəziyyət bu günlərdir. Qarabağ qutusu işləmir. Qarabağla bağlı görürsünüz ki, insanlar suallar verir, nəyə görə bizim hərbiçilər həlak olur və yalanlar, ən böyük problem odur ki, bu yalanlardır. Miflər ki, yaradılmışdır ki, Azərbaycan ordusu bu qədər pul xərcləyib, Azərbaycan ordusu bu qədər güclüdür və biz görürük ki, yəni bizim hərbiçilərimiz həlak oldu, rəhmətə getdi, şəhid oldu. Buna cavab da yoxdur. Yəni, Ermənistan tərəfi məlumatları verdi ki, bir, yəni Ermənistan heç bir itki verməyibdi. Amma bizdə bu qədər itki olur var, bu insanlarda narahatçılıq səbəb olur. Əslində, Qarabağ qutuları yalnız hakimiyyət istifadə etdi. Təəssüflər olsun, Qarabağ qutusunu
beynəlxalq deməli xarici qüvvələr də çox səmərəli istifadə edir. Yalnız xarici qüvvələr deyəndə çoxları düşünür ki, yəni Rusiya dan söhbət deyir, amma ki, mən sizə əmin edirəm ki, yəni şeydir bu məsələlə məşğul olduğum üçün, yəni bir diplomatik fəaliyyətdə olduğum üçün bilirəm ki, Qarabağ bölgüsü, Qarabağ qudusu eyni zamanda xarici qüvvələrlə də çox geniş istifadə olunur. Çox geniş istifadə olunur və hər dəfə yəni bizim bu danışıqlar prosesində ta ki, ölkəyə hansısa bu təzyiqlər göstərmək üçün bu Qarabağ bölgüsü bu da bir qutudur, bu həm sədrlər. Yəni, görürsünüz ki, illər boyu danışıqlar gedir, amma ki, heç bir irəliş yoxdur. Bu qutuların aradan qaldırmaq yollarından da biraz bir kəlmə demək istərdim. Ən əsas, deməli, qutunu dağıtmaq üçün hesab edirəm ki, bu bütün müxalifətin birləşməsidir. Əslində, bütün siyasi, yəni real olaraq Azərbaycan cəmiyyətində tanınan müxalifət qüvvələr eyni proqramlardır. Yəni, hamısı Qırvandan çıxmaq proqramı qoyur, Azərbaycan demokratik cəmiyyət qoymaq üçün. Amma ki, bu parçalanma çox ciddi bir məsələdir. Hakimiyyət illər boyu bu deməli, müxalifəti qutularda saxlamaq üçün, bu qutularda saxlamaq üçün müxtəlif, yəni, öz agentlərini bu müxalifət, deməli, partiyalara yerləşdirməyə çalışırdı və əslində, bunların da əsas, deməli, missiyası bu parçalanmanı saxlamaqdır. Yəni, nifaq yaratmaqdır, müxtəlif şairlər yaratmaqdır. Bugünləri, tutaq ki, sosial şəbəkədə hansısa partiyaya müsbət şey yazanlar yazırlar ki, əbəs bu agentdir, o agentdir, bu agentdir. Amma əslində bu, mən hesab edirəm ki, bunu yayan insanlar özləri agentdirlər. Yəni bu qarşılıqlı inamsızlıq yaratmaq bu müxalifət arasında, qarşılıqlı bu inamsızlıq yaratmaq üzrə hakimiyyətin bugünə əsas məsələsi odur ki, bu müxalifət bu qutudan çıxması və yəni xalqı da bu qutudan çıxmağa imkan verir. Sosial şəbəkə, yəni müxalifət çox gözəl bu sosial şəbəkələri istifadə edir və bu sosial şəbəkənin deməli fəaliyyəti nəticəsində bu hakimiyyət artıq insanları bu qutuda saxlaya bilir. Amma gələ deyirəm ki, müxalifətin birləşməsi yəni fikir ayrılığını kənara qoymalıdır və bu qutudan çıxmalıdır. Yəni, müxalifət nə qədər tez bu birləşə bilsə, nə qədər tez öz arasında hansısa bir əməkdaşlıq formulasını tapa bilsə, o qədər yaxşıdır, yəni o qədər də tez bu sahədə biz bu qutudan çıxa bilər. Beynəlxalq təşkilatlarla, yəni bu günləri beynəlxalq təşkilatlarla müxalifət daha deməli, sıx işləməlidir. Bu günləri daha çox Bakı missiyaları ilə iş gedir. Bakıda tutaq ki, Avropa Şurasının deməli, BMT-nin, ATƏT-in missiyaları var. Yəni, amma ki, biz də görürük ki, təəssüflər olsun ki, bu missiyaların da hakimiyyətlə münasibətləri saxlamaq üçün, hakimiyyətlə yəni, yaxşı münasibət saxlamaq üçün bu, deməli, missiyalarda çalışıb belə bir orta bir məxərək götürsünlər və hakimiyyətlə yaxşı münasibət saxlamaq üçün müxalifətlə öz ünsiyyətlərini də aşağı səviyyə salır. Eyni zamanda biz görürük ki, bəzi tutaq ki, beynəlxalq missiyaların deməli, nümayəndəlikləri daha çox tutaq ki, hakimiyyətə işləyən yəni, faktlar var. Yəni, bilirsiniz, ATƏT-in missiyasında o rəhbəri, yəni Aleksi Şaxtarçinski birbaşa faktiki olaraq hakimiyyəti, deməli, müxalifətlə öz görüşlərini məhdudlaşıb, daha çox birbaşa hakimiyyət değişir. Və əslində, buna deməli, müxalifət partiyalarının bu məlumatları ATƏT-ə ötürə bildi və nəticədə onu uzaqlaşdırdılar. Bu günləri buna oxşar vəziyyət digər missiyalardır. Yəni, biz açıq deməliyik ki,
Tutaq ki, Avropa Şurasının bugünkü missiya, deməli, nümayəndəliyinin başçılığında da, yəni orada da faktiki olaraq gedən məlumatlar birbaşa hakimiyyətə gedir. Bir çox, yəni bu beynəlxalq təşkilatların nümayəndəliklərində işləyən azərbaycanlı deməli, işçiləri, onlar çox vaxtı, yəni birbaşa prezident administrasiyası ilə bağlı insanlardır və hansısa məlumat AFET-in ofisində, müxalifətdən gələn məlumat birbaşa prezident administrasiyası götürülür. Və bu məlumatları biz bildirməliyik, yəni biz bundan utanmamalıyıq və o hallarda ki, müxalifət görəndə ki, Bakıdakı beynəlxalq təşkilatların deməli, nümayəndəliklərində belə hallar var, birbaşa işləmək lazımdır beynəlxalq təşkilatlarının deməli, baş qərargahlarını. Daha çox məktublar yazmaq, daha çox onlara mütəmadi olaraq məlumatlar vermək. Və belə halda mən bilirəm ki, Avropa Parlamentində bir tədbir keçməliydi. Milli Şura bizdən də xahiş elədi ki, ANT hərəkatı bu tədbirə qatılsın, iştirak eləsin. Biz biləndə ki, bu tədbirdə necə təşkil olunur, bu tədbirdə kimlər iştirak edib, biz etirazımızı bildirdik açıq formada, Avropa mətbuatına verdik və praktik olaraq bu tədbir təxirə salınmalı olurlar. Biz bunu daha çox, yəni bir də xarici mətbuatla, yəni yalnız yerli mətbuatla yox, biz beynəlxalq mətbuatla işi düzgün qoymalıdır. Və deməli, müxalifət yumurdan çox geniş istifadə olmalı, etməlidir. İsteza, sağlam isteyzadan istifadə etməlidir. Bu qutuların aradan qaldırmaq üçün də çox effektiv bir mübarizə formasıdır. Və sosial mediada bu məsxərə, bu yumurdan istifadə etmək görürsünüz nə qədər effektiv bir alətdir. Əslində biz görürük ki, belə ciddi belə bir hansı tədbirlər olanda, orada belə yalnız belə monoton çıxışlar olanda buna fikir vermirik. Hakimiyyət də o qədər narahat olur. İsteza, sağlam yumur istifadəsi hakimiyyəti narahat edir. Biz görürük ki, tutaq ki, elə mehmanın özünün misalında. Gördünüz ki, yəni mehman o qədər sadə çatdırır insanlara öz materiallarını gülə-gülə, sorğuları gördünüz ki, kifayət qədər yumur. Əslində, hakimiyyət buna görə qızışırdı. Adi belə ciddi bir reportaj olanda göstərəndə ki, haradasa bir insanlar etiraz edir. Düzdür, hər yerdə gedir, bütün mediada bu məlumatlar gedir və hakimiyyət bunu öyrəşibdir. Hakimiyyət də bilir ki, ölkə daxilində vəziyyət nə qədər gərgindir. Amma bu hakimiyyəti biz məsxərəyə qoyanda, millət kimi bunları yəni gülünc vəziyyətə qoyanda hakimiyyət bu vaxtı narahat olmağa başlayır. Ona görə biz sağlam yumoru düzgün istifadə etmək yollarını daha da öyrənməli və daha geniş istifadə etməliyik. Həm sosial şəbəkələrdə, həm də belə öz aramızda və belə müxtəlif iclaslarda da biz bunu düzgün istifadə etməliyik. Mən demişdim, bugünləri necə hakimiyyət tutaq ki, müxalifəti bu qutulara salmağa çalışmaq nəticəsində mən deyirəm, bugünləri sosial şəbəkələr çox güclənibdir. Sosial şəbəkədə bir əsas bir hakimiyyətə qarşı bir resurs oldu. Eyni zamanda biz görürük ki, müxalifət faktiki olaraq Avropada, dünyanın müxtəlif yerlərində daha da fəallaşır. Elə bizim yəni ANT hərəkatı, bizim yəni digər ölkələrdə bax ki, bu Azərbaycanlılar bir kongres birliyidir, yəni bu Almaniyada və digərlər. Və bu günləri biz görürük ki, bizim hakimiyyət artıq bizim fəaliyyətdən daha çox narahatlanır ki, nəyin tutaq ki, 3 il, 5 il bundan qabaq. 3 il, 5 il bundan qabaq hakimiyyət tutaq ki, diaspora təşkilatlarına pul ayırdı, onları alırdı, müxtəlif yanı. Bu günləri bu keçmir. Bu günləri tutaq ki, müxalifət təşkil etdiyi beynəlxalq tədbirlər, təşkil etdiyi mitinglər, təşkil etdiyi piketlərə daha çox insanlar gəlir.
Və mən bir dəfə, mən yəni səfi olan vaxtı bir dəfə diaspora təşkilatının ən yüksək deməli məmuruna deyirəm ki, bax biz deyirik, yəni mən istəyirəm ki, bizim diasporanı bir yerə gətirmək və birgə fəaliyyətlər göstərmək. Mənim bir sizə cavabım olmuşdu ki, mənim sizə bu nəyə lazımdır? Əslində biz məqsədimiz, diaspora komitəsinin məqsədi əslində diasporanı parçalamaqdır. Yəni siz də bunu nəyinizdir? Və mənə qarşı əslində kampaniya başladı ki, yəni bu niyə bunu eləmək istəyir? Yəni mən də başa düşdüm ki, Azərbaycanda bu diaspora üzrə dövlət komitəsinin məqsədi diasporanı birləşdirmək yox, parçalamaqdır. Və bilirsiniz ki, orada işləyənlərin 80%-i MTN işçiləridir. Yəni və bunların yəni ölkələrdə işləyirlər. Yəni Strasburgun özündə, mən Brüsseldə işləyən vaxtı deməli, diaspora üzrə bir koordinatorlar var. Bunların hamısı MTN zabitləridir və bunu da biz bilməliyik. Bu günləri biz ANT hərəkatı kimi də öz əsas missiyamızı bu təxribatların qarşısını almaqdır, müxalifəti birləşdirməkdir və birgə fəaliyyətimizi eyni istiqamətdə aparmaqdır. Biz çalışırıq eyni sağlam münasibətləri bütün siyasi partiyalarını yaratmaqdır. Bizim ANT hərəkatının təsisçi iclasında hörmətli professor Milli Şuranın başçısı sədri Cəmil Həsənli iştirak edəmişdir. Müsavat partiyasının başqanının müavini Tofiq Yağbulu, eyni zamanda Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü. Və biz sabah, yəni gələcək tədbirlərimizdə də istəyərdik ki, birgə keçirək. Burada olmamalıdır ki, bilmirəm, Milli Şura ayrı, Müsavat ayrı, Real Partiyası. Biz hamımız öz səylərimizi bir istiqamətdə yönəldilməliyik ki, xalqı bu qutulardan çıxartmaq, və Azərbaycanda real demokratik cəmiyyəti qurmaq. Çox sağ olun, diqqətinizə görə minnətdarım.